Ey Mike, mən əldən daha möhtəşəməm deyən Floyd haqqında nə deyə bilərsən? O boş-boş danışır. Qulaq asın. Əgər o əlinin dahiliyinin bir addımlığında olsaydı, uşaqlarını özü aparardı məktəbə. O uşaqlarını sərbəst formada məktəbə apara bilmir və o deyir ki, mən dahiyəm. Dahilik insanlardan uzaq olmaq demək deyil. Dahilik odur ki, insanlar səni qəbul edir. O öz uşaqlarını özü məktəbə aparmır. O balaca və qorxmuş insandır. O çox balaca və qorxmuş insandır.